quş qripi virusu ilə bağlı növbəti monitorinqə start verilib. Bu barədə Lider televiziyasına Dövlət Baytarlıq Nəzarəti xidmətindən bildirilib. Monitoring köçəri quşların müvəqqəti məskunlaşdığı ehtimal olunan Abşeron yarımadası, Şabran, Ağcabədi, Lənkəran və Salyan rayonlarındakı milli qoruq və parklarda, həmçinin ölkənin dəniz sahili zonalarında və digər ərazilərdə həyata keçiriləcək. Bundan əlavə monitoring aparılan müddətdə quşçuluq və şəxsi təsərrüfatlardan da nümunələr götürüləcək.